Son 40 ilin ən böyük inflyasiyası başlayacağı və böhrandan sonra Bitcoin saxlamaq üçün planetin ən yaxşı aktivlərindən birinə çevriləcək. Bu fikirləri Bloomberg agentliyinin səsküylü bəyanatları ilə tanınan maliyyə analitiki Mike McClellan bildirib. Yeni böhran yaxınlaşır. Bu daha çox 2008-ci il böhranı və ya bəlkə də 1987-ci il nəticələrinə bənzəyəcək. Bitcoin böhran dövrünü keçdikdən sonra qızıl və Amerika Birləşmiş Ştatları istiqrazları kimi planetin ən yaxşı aktivlərindən birinə çevriləcək. Düşünürəm ki, biz deflasiyaya qayıdırıq və deflasiyadan ən yaxşı çıxış yolu qiymətləri kəskin yüksəltmək və sonra onları endirməkdir. Bizim etdiyimiz budur. Biz böhranın başlanğıcında İnvestorlar üçün Bitcoin-i cazibədar maliyyə aləti edən iki əsas faktor var. Bunlardan biri sayının limitli olması və qiymət artımı tendensiyasıdır. Baxmayaraq ki, Bitcoin'in qiyməti dəyişkəndir və risklər kifayət qədər çoxdur. Bəzi maliyyə ekspertləri hətta hesab edirlər ki, investisiya portfelinin ən azı 1%-ni Bitcoin'da saxlamaq lazımdır. Təsəvvür edin ki, investisiya fondları, investisiya şirkətləri milyonlarla və milyardlarla olan investisiya portfelinin 1%-ni kriptovalutalara və xüsusən də Bitcoin'a yönəlsələr necə olar? Bir sıra analitiklər isə iddia edir ki, kriptovaluta bazarlarının canlanması zamanı Bitcoin ilə yanaşı Ethereum da nəzər alınmalıdır. Çünki Ethereum əsasında stabil coinlər və NFT, dəyişdirilə bilməyən coinlər kimi sektorlar formalaşıb. Qeyd edək ki, Ethereum maliyyə texnologiyası və tokenizasiya dünyasından inqilab edir və əksər NFT-lər Ethereum-a əsaslanır. Bununla belə, kriptovalutada həqiqətən nə baş verdiyini göstərən Ethereum və Bitcoin-dir. Rövşən Əliyev, Vüqar Həsənov, İqtisadiyyat xəbərləri.